Prezident İlham Əliyevin sərəncamına əsasən Ağstafanın Soyuqbulaq qəsəbəsindən Keşişçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğuna yeni yol çəkilir. İnşaat işləri zamanı qədim abidənin olduğu ehtimal edilən ərazilərdə arxeoloji, xilas etmə, kəşfiyyat və tədqiqat işləri aparılıb. İlkin nəticələr haqqında ətraflı məlumatı reportajdan öyrənək. 6 daş örtüklü kurgan, Azərbaycan tarixi üçün əhəmiyyətli tapıntı hesab olunan qədim arxeoloji nümunələr Soyuqbulaq Keşikçidağ yolunun 11-14 kilometrliyinə əhatə edir. Ərazidə geodezik ölçmə və qeydiyyat işləri aparılıb. Toplanan keramik materialın fraqmentləri, həmçinin sitayiş daşının analogiyası tarixi abidələrin son tunç erkən dəmir dövrünə, Xocalı Gədəbəy arxeoloji mədəniyyətinə aidiyyatı barədə İlkin rəy irəli sürülməsinə əsas verir. Qədim əhalinin öz dini dünya görüşündə mərhumu o dünyaya azıqə ilə yola salmaq adətinə biz rastlaşmışıq. Burada biz həmin o içərisi hər hansı bir yeməklə deməli dolu bir qabın qalıqlarıdır. Bişmiş, daha doğrusu qızarmış, çünki rəngindən də görünür, ev heyvanlarının tikə ətlərinin sümük qalıqlarına rast gəlirik. Söhbət Qaltan dərəsində aşkar olunan iki saylı kurqandan gedir. Arxeologlar deyirlər ki, bu tapıntılar digərlərinə nisbətən daha yaxşı qalıb. Özündə Sarı Yoxuş, Karvan, Qaltan və digər dərələri birləşdirən, adsız tarixi dövr abidələrlə zəngin bu ərazini Ceyrançöl zolağında Keşikçidağ Kurqanlar Vadisi şərti adı ilə adlandırmaq məqsədə uyğun hesab edilmişdir. Vadidə aşkar olunan kurqanların ümumilikdə əhatə dairəsi 114 kvadrat metrdir. Belə vacib tapıntının beynəlxalq səviyyədə təbliği də gündəmdədir. Burada aşkar olunan maddi mədəniyyət nümunələri qoruğa təhvil veriləcək. Bunun əsasında təşkil ediləcək muzeyə gələn turistlər onları görə biləcəklər. Əslində, nəticələr də göstərir ki, Keşikçidağ Kurqanlar Vadisi qarşıdakı illər üçün mütəmadi elmi tədqiqatlar perspektivinə və turizmin inkişafı baxımından böyük potensiala malikdir. İstər milli irsimizin qorunması, istərsə də daxili və xarici turizmin inkişaf etdirilməsi üçün bu ərazidə Keşikçidağ Kurqanlar Vadisi adlı xüsusi bir layihənin hazırlanması planlaşdırılır. Bu layihə vasitəsilə beynəlxalq dərəcəli arxeoloqların inkişafı ilə beynəlxalq arxeoloji yay məktəblərinin təşkil olunması, turizm şirkətləri tərəfindən sakral xarakterli ərazilərə ziyarətlərin sayının artırılması və arxeoloji turizmin, arxeoturizmin inkişafı üçün şərait yaranmaqdadır. Bu layihələrin həyata keçirilməsi Keşikçidağın dünya səviyyəsində məşhurlaşmasına zəmin yaradacaq. Günel Habirqızı, Ağməd Nəbiyev, Xəbərlər.